Azərbaycanda 100 mindən çox revmatoloji xəstəliyi olan insan var. Çox təəssüf ki, böyük əksəriyyət həkim nəzarətində deyil. Bu xəstələrin həkim nəzarətində olmaması bir sıra fəsadlara səbəb ola bilir. Bu sözləri Səhiyyə televiziyasının qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkim revmatoloqu Kamilə Yusifova deyib. Azərbaycanda 100 mindən çox revmatoloji xəstəliyi olan insan var. Çox təəssüf ki, bunların böyük əksəriyyəti həkim nəzarətində deyildir. Onu nəzərə alsaq ki, bu xəstəliklər uzun müddətli həkim təqibi, nəzarəti tələb edir. Bu xəstələrin həkim nəzarətsiz qalması bir sıra fəsadlara səbəb olur. Belə ki, xəstəliklər təkcə oynaq ağrıları ilə məhdudlaşmır. Bu xəstəliklərin digər oynaqdan kənar əlamətləri, ağciyərləri, ürəkləri zədələməsi, böyrəkləri zədələməsi xəstələrin gözündən yayınır və müalicəsiz qalır. Həkim öz başına qəbul edilən dərman vasitələrinin sağlamlığa necə təsir etdiyindən də bəhs edib. Bununla yanaşı, xəstələrin öz başına qəbul etdiyi müxtəlif tip ağrı kəsicilər gələcəkdə insanların həyatında çox böyük bir fəsadlara səbəb olur. Bəzi qrup ağrı kəsici dərmanlar mədə-bağırsaq sistemini çox ciddi surətdə zədələyir, mədə qanaxmalarına, bağırsaq yaralarına səbəb olur. Digər bir qismi isə qanda qatlaşma, tromb yaratdığı üçün ürək-damar sistemində ciddi ağrılaşmalara səbəb olur və bu cür bir bəziləri isə orqanizmdə xüsusilə sümüklərdən kalsiumun xarici olmasına və hormonal sistemin pozulmasına gətirib çıxarır. Həmçinin revmatoloq qeyd edib ki, həkim nəzarəti olmadan edilən müalicələr gələcəkdə daha da ağır fəsadlara gətirib çıxarır.